Naxçıvan Muxtar Respublikasının sürətli sosial-iqtisadi inkişafı, mühüm infrastruktur layihələrinin uğurla həyata keçirilməsi qədim diyarımız olan Şəhrur rayonunda da quruculuq-abadlıq işlərinə təkan verir. Naxçıvan Muxtar Respublikasının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına müvafiq olaraq bu bölgədə bir-birindən əhəmiyyətli sosial yönümlü obyektlər tikilib istifadəyə verilir. Şəhər vəkətlər müasir görkəmlər. Şəhrur Bayraq Meydanının inşası da bu qədim diyarda həyata keçirilən geniş vəsaitli kuruculuq işlərinin məntiqi davamıdır. Naqçivan-Sədərək magistral yolunun sağ tərəfində inşa olunan bayraq meydanının ümumi ərazisi 3000 kvadratmetrdir. Bayrağın ümumi hündürlüyü 36,5 metr olacaq. Hazırda ərazidə istinat divarları tikilir, su fətləri çəkilir, ağac və gül çollarının əkiləcəyi yerlər hazırlanır. Xatırladaq ki, Xalq Cümhuriyyətinin yadigarı olan üçrəngli bayraq 70 ildən sonra ikinci dəfə Naxçıvanda qaldırılıb. 1990-cı ilin 17 noyabrında Ulu Öndər Heydər Əliyevin Naxçıvan Ali Məclisində atdığı bu addım milli müstəqillik tariximizə qızıl hərflərlə yazılıb. Hazırda Naxçıvan şəhərində də Dövlət Bayrağı Meydanı və Muzeydə fəaliyyət göstərir. Məhəmməd Fərəcov, Nurlan Əhmədova, Vurğun Bağirov, xəbərlər.